Şamaxı şəhəri 2023-cü il üçün Türk dünyasının turizm paytaxtı seçilib. Bu qərar Türk Dövlətləri Təşkilatının Turizm Nazirlərinin 7-ci iclası və Turizm üzrə işçi qrupunun 17-ci iclasında qəbul edilib. Görüşdə Şamaxının Türk dünyasının turizm paytaxtı seçilməsi ilə əlaqədar tədbirlər planı hazırlanıb, turizmin inkişafı üzrə yol xəritəsi təsdiqlənib. Tədbirdə ölkələr arasında turizm üzrə müxtəlif sahələrdə, o cümlədən qış turizmi üzrə əməkdaşlıq, müştərək turizm məhsullarının yaradılması istiqamətində əməkdaşlıq kimi məsələlər üzrə müzakirələr aparılıb. Bildirilib ki, müasir İpək yolu turizm marşrutunun inkişaf etdirilməsi ölkələrimiz arasında genişlənməkdə olan əlaqələrin daha da möhkəmlənməsinə xidmət edəcək. Müzakirə edilən əsas məsələlər yeni turizm marşrutlarının qurulmasıdır, yeni turizm məhsullarının yaradılmasıdır, İpək yolu brendi altında olan turistik məhsulların gücləndirilməsidir, daha geniş coğrafiya çıxardılmasıdır, milli tarixi irsimizin daha yaxşı tanıdılması məsələləridir və əlbəttə ki, işğaldan azad edilmiş ərazilərimizin turizm potensialının daha geniş tanıdılmasıdır ki, biz görürük ki, Qarabağ, Şərqi, Zəngəzur turizm destinasiyasına maraq böyükdür. Düşünürəm ki, turizmlə bağlı bu iclas çox uğurlu oldu. Biz turizm inkişafı ilə bağlı bir neçə istiqamət üzrə razılığa gəldik. Bildiyiniz kimi, Türk Dövlətləri Təşkilatı turizm inkişafında vacib rol oynayır. Turizm sahəsi bizim təşkilatın prioritet sahəsidir. Gözəl Şamaxı şəhərində keçirilən bu iclas turizmə aid ideyalar, layihələr və digər fəaliyyətlərin inkişafı baxımından xüsusi önəmə malikdir.